Sənə prezident, sənə zabitlər, Respublikada güc nadirliyləri hamısı iflis vəziyyətindədir. Eləcə də daxişlər nadiri. Ona görə məsələyə kiçik prizmadan baxmaq olmaz. Rüşvət xorun köşkünü seçim kəsə bilməz. Nə qədər ki, o polis nəfəri maşinin dolana bilmir. Amma strateji əhəmiyyəti olan hər hansı bir şeydən rüşvət almaq vətənə xəyanətdir. O adam bir dənə cəzası var, ölüm. Kim cəzalanır? Heç kim. Ona görə təcili tədbirlər görmək lazım. Yəni bir-birimizi aldatmanın yeri yoxdur, mən düşündüyüm dedim. Başqa konkret bir çıxış eləmək sözü olan var yoxsa yox? Yenə də deyirəm, burada vaxtımız yoxdur ki, hər hansı bir biografiyasına qulaq olsaq, ya filan eləyə peşmək edir. Konkret,